Bugün Şuşaya ilk turizm məqsədli səfər baş tutub. 2-3 günlük nəzərdə tutulan ilk səfərdə 40 nəfərdən ibarət heyət iştirak edib. Füzuli Beynəlxalq Aeroportu vasitəsilə Şuşa şəhərinə gələn yerli turistlər əvvəlcə şəhərin mərkəzi meydanı, o cümlədən güllələnmiş heykəlləri ziyarət ediblər. Səfər çərçivəsində yerli turistlər Cıdır düzünü, Molla Pənah Vaqifin muzey məqbərə kompleksini, Bülbülün ev muzeyini, həmçinin Şuşanın tarixi, məhəllə və məscidlərini ziyarət edə biləcəklər. Növbəti mərhələdə turların sayını tələbə əsasən artırılması nəzərdə tutulur. Turlarda iştirak etmək istəyən vətəndaşlar turizm şirkətlərinə müraciət edə bilərlər. Biləndə ki, biz Şuşaya gedirik. Əlbəttə ki, bunun fonunda bir sevinç ruhu gəldi üzümüzə. Bugün buradayıq, Şuşadayıq. Bugün sevincliyik, xoşbəxtik. Şuşa da mən əminəm ki, xoşbəxtdir. Çünki öz canından, öz qanından olan insanlarla, öz torpağından, öz xəmirindən olan insanlarla nəfəs nəfəsədir, ruh ruhadır. Bundan gözəl xoşbəxtlik ola bilməz.